küçelerde, ictimai yerlerde vesaire yerlerde çoxlu zibillere rast gelmek olur. İnsanlar her yerde şehirlere, küçelere, hayatlara zibillerler. Böyle zibilleme insan sağlamlığına ciddi ziyan vurur. İnsanlarda müxtəlif hastalıklar yaranır. Çalışan zibilleri yere atmaya, zibilleri zibilde olmaya. Küçələrdə, parkda gəzərkən, istirahat edərkən zibilləri zibil qabına tullamaq lazımdır. Mərcət tullantıları iki yeri ayrılır. İstehsal və fibrit tullantılar. İstehsal tullantıları şüşə, plastik qablar, kağız, salafan, torbalar, qida tullantıları və organik qalıqlar. İstehsal fibrit, radioaktiv sənaye detalları, mərcətimizi körlər. Tip tullantıları. Plastik torbalar, şiklislər, iğnələr, müxtəlif qablar, məişətimizi zibilləyir. Plastik qablar çeşidlənir, əridilir, yenidən istehsal edilsin zamanlara göndərilir. Məişət tullantıları. Bəlkə məişət tullantıları yenidən istehsal olunur, çeşidlənir, təkrar emal olunur. Metal məhsulları, dəmir qab, məftillər, bəlkə tullantılardır. Məişət tullantıları. Azərbaycanda hər il milyon tonlarla tullantılar yaranır. Məişət tullantıları evdən çıxan plastik qablar, salafan torbalar, qida kağızları bunlar orqanik tullantılardır. Biz bütün aldığımız ərzaqların kağızlarını zibil qutusuna atmalıyıq. Bunlar da ətrafı zibilləməyə yol açır. Etdiyimiz yağlar kanalizasiyanı çirkləndirir. Bu da dənizə, gölə, çaya axır, suyu çirkləndirir. Axırda tonlarla yağlar dənizi, çayı, gölü çirkləndirir. Kağız tullantıları, məişət tullantıları adlanır. Kağızlar tibbi torbalarda yenidən istehsal olunur. Kağızlar yanarkən yenidən zəhərli maddələr, cüstələr atmosfera daxil olur. Evimiz, sinifimiz, həyatımız, hava, su, meşə, hər yer ətraf mühitdir. Gəlin məişət tullantıları və ətraf mühiti zibilləmək, sağlam yaşayır.